Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Universitetin Beynəlxalq Münasibətlər və Xarici Dillər Fakültəsində Naxçıvanda yaşayıb yaradan şair və yazıçılarla görüş olub. Tədbirə giriş sözü ilə açan Universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhrəmov ədəbiyyat adamlarını salamlayıb, onları universitetdə görməkdə məmnunluq duyduğunu bildirib. Qeyd olunub ki, ümummilli lider Heydər Əliyev mədəniyyətə, ədəbiyyata ən böyük qayğı göstərən şəxsiyyətlərdən biri olub. Bu gün də həmin xətt uğurla davam etdirilir. Rektor Muxtar Respublikada da elmi ümidin inkişafı üçün hər tərəfli şəraitdən bəhrələnən yazarlarla belə görüşlərin keçirilməsinin tələbələrin dünya görüşündə əhəmiyyətli rol oynadığını vurğulayıb. Naxçıvan Muxtar Respublikası Yazıçılar Birliyinin sədri Asim Əliyev Naxçıvan Ədəbi Mühiti dünən və bugün adlı çıxış edib. Qeyd olunub ki, Muxtar Respublikada son 10 ildə 15 almanaq işıqızı görüb. 25 yazıcı fəxri adla, 19 ədəbiyyat adamı tərəqqi medalı, 15 şair isə prezident mükafatına layiq görülüb. Prezident mükafatına layiq olanlar sırasında 7 nəfər gəncin olmasını, Muxtar Respublikada gəncliyə olan diqqət və qayğının təzahürü olduğunu dilə gətirib. Vurğulanıb ki, Sovetlər Birliyi dönəmində Naxçıvan Yazıçılar Birliyinin cəmi 11-12 üzvü olduğu halda indi birliyin üzvlərinin sayı 70 nəfərə çatıb. Bu da bir daha göstərir ki, indi ədəbiyyat adamlarına daha çox qayğı göstərilir, onların yazıb yaratması üçün hər cür imkan və şərait yaradılır. Tədbirdə şairlərin şeirlərinin bədii qiraəti dinlənildikdən sonra Tarix Filologiya Fakültəsi tələbələri özlərinin müəllifi olduğu şeirləri səsləndiriblər. Ürəyimdən asıb dünyanı dikəcəyəm. Nəsiminin qəbrindən bir ovud torpaq götürüb, o torpaqdakı haqq ilə bu dünyanın ədalətini ölçəcəyəm. Bir tərəzi verin mənə, məcnunun ürəyindən bir parça qoparıb, ondakı eşq ilə bu dünyanın sevgisini çəkəcəyəm. Aldırmaz bəlkə də tərəzi, ağır olar sol tərəfi, ağır olar bu dünyadan nəsiminin bir zərrəsi. Bir tərəzi verin mənə. Sonda tələbələrin sualları cavablandırılıb. Səidət Əliyeva, Rauf Abbasbəyli, TV Xəbər. Naxçıvan Dövlət Universitetinin Elmi Kitabxanasında Hüquq Fənləri Kafedrasının müdiri, hüquq üzrə fəlsəfə doktoru Qəhrəman Behbudovun Azərbaycan Xalq Cümhuriyyətində Hüquqi Dövlət Quruculuğu Məsələləri və Siyasi Hüquq Fikrin İnkişaf adlı kitabının təqdim etmə mərasimi keçirilib. Tədbiri giriş sözü ilə açan Universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərəmov 28 may tarixindən danışaraq bildirib ki, 1918-ci ilin mayın 28-də əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti xalqımızın dövlətçilik ənənələrində şanlı bir səhifə olmaqla yanaşı, demokratik ənənələrə sadiqliyin, azadlıq ruhunun təcəssümüdür. Rektor Azərbaycan Xalq Cümhuriyyəti zamanında əsası qoyulan müstəqillik, dövlətçilik ənənələrinin ümummilli lider Heydər Əliyevin dərin zəkası, uzaqgörən siyasəti sayəsində davam etdirildiyini və 20-ci əsrin sonlarında ölkəmizin beynəlxalq aləmdə müstəqil, suveren dövlət kimi təşəkkül tapdığını vurğulayıb. Qeyd olunub ki, ölkə başçısı İlham Əliyevin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinin dövlət səviyyəsində qeyd edilməsinə dair sərəncamı dövlətçilik ənənələrimizə, tariximizə, milli kimliyimizə diqqətin bariz nümunəsidir. Hüquq Fənləri Kafedrasının müəllimi Pərviz Qəribov Cümhuriyyət dövründə siyasi hüquqi fikrin inkişafı adlı məruzəsində Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ərəfəsində beynəlxalq aləmdə və regionda baş verən proseslərdən bəhs edərək bildirib ki, xalqımızın maarifpərvər ziyalıları, dövrün siyasi xadimləri, yazıcı və şairləri daim milli kimliyimizin, dövlətçilik ənənələrimizin qorunması və gələcək nəsillərə ötürülməsi istiqamətində gəncin mübarizə aparıblar. Bu mübarizənin nəticəsi olaraq 1918-ci ilin 28 mayında elan olunan Azərbaycan Xalq Cümhuriyyəti tarixin ən çətin dövründə üzərinə götürdüyü şərəfli missiyanı uğurla yerinə yetirib. Kitab giriş, iki fəsil, nəticə və istifadə olunmuş ədəbiyyatdan ibarətdir. Birinci fəsil Azərbaycan Xalq Cümhuriyyətində dövlət hüquq quruculuğu adlanır. Bu fəsildə Cümhuriyyətin siyasi hüquqi sistemi, ali hakimiyyət orqanları və onların fəaliyyət prinsipləri, Cümhuriyyət dövründə dövlət idarəçiliyinin və dövlət quruculuğunun səciyyəvi cəhətləri, eləcə də milli qanunvericilik sisteminin formalaşmasından bəhs olunur. Cümhuriyyət dövründə siyasi və hüquqi fikrin inkişafı adlanan ikinci fəsildə Azərbaycan milli demokratik və liberal təşkilatların və xadimlərin siyasi hüquqi baxışları, Məmmədəmin Rəsulzadənin dövlət və hüquq haqqında
konseptual görüşləri, Nəsib bəy Yusif bəylinin, Fətəlixan Xoyskinin nəzəri, siyasi hüquqi baxışları, Azərbaycan dövlətçiliyinin təşəkkülündə və inkişafında Əli Mərdan bəy Topçubaşovun yeri və rolu, sol siyasi partiyalarının və xadimlərinin siyasi hüquqi baxışları və digər məsələlərindən bəhs olunur. Sonda kitabın müəllifi, Hüquq Fənləri Kafedrasının müdiri, hüquq üzrə fəlsəfə doktoru Qəhrəman Behbudov çıxış edərək universitet rəhbərliyinə göstərilən diqqətə görə minnətdarlığını ifadə edib. Nərmin Cabarova, Nərmin Rəhimova, Talih Haqverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.